Xəzər rayonu Binə qəsəbəsində Safet və Yuyucu Toz sexində yangın baş verib. Hadisə gün orta saatlarında başlayıb. Əraziyə dərhal Fövqəladə Hallar Nazirliyinin çoxsaylı yangın söndürən qüvvəsi cəlb olunub. Dövlət yangından mühafizə xidmətinin rəis müavini Əkbər Novruzov jurnalistlərə verdiyi açıqlamasında bildirdi ki, hadisənin qısa zaman ərzində yayılmasına səbəb tez alışan yanar maddələrin bir yerdə təhlükəsiz şəraitdə saxlanılması olub. Yangın bugün saat 12-11 dəqiqədə Dövlət yanından mühafizə xidmətini, yanğın söndürmə qüvvələrinin idarə etmə mərkəzinə daxil olmuşdur. Dərhal hadisə yerinə ərazi üzrə Bakı qarnizonunun qüvvə vasitələri cəlb olmuşdur. İlk yanğın avtomobili 5 məlumat daxil olanından 5 dəqiqə sonra hadisə yerinə çatmışdır. Yanğın baş vermiş ərazi əsasən məişətdə istifadə olunan nəm salfetkalar və digər yüzü vasitələrin, gigiyenik vasitələrin saxlanıldığı ambardır. Ərazi susuz ərazi olduğundan yağın bölmələri tərəfindən təxminən 1 kilometr məsafədə yerləşən kanaldan eləcə də yaxınlıqdakı məktəbin ərazisindən su xətti çəkilərək yağını söndürülməsi işləri aparılmışdır. Qeyd edək ki, ümumi sahəsi 1830 kvadrat metr olan müəssisənin 1200 kvadrat metr hissəsi yanaraq yararsız hala gəlib. Hadisədən xəsarət alan olmayıb.